Salam değerli izleyicilerimiz. Bir neçə gün bundan öncə Detektiv qəzetinə bizim redaksiyamıza çox sayılı şikayetler əsasında biz çəkiliş qrupumuzla və redaksiyamızın heyətiyle Ağdam rayonu Qaradağlı Kənd Musiqi Məktəbinə yola düşdük. Bizə şikayet ərizələrində yazdıqları zaman ki, bu məktəbdə özbaşınalıq və xaos hökm sürür, biz inanmadıq. Lakin biz orada gedib, özümüz öz gözlərimizlə, öz kamera vasitəmizlə müşahidə etdiyimiz zaman həqiqətən bizim üçün bəlli oldu ki, biz həmən o deyilən sözləri təsdiqləndi ki, həqiqətən Ağdam rayonu Qaradağlı Kənd Musiqi Məktəbində tamamilə xaos hökm sürür. Belə ki, həmin sözü gedən məktəbin, musiqi məktəbinin direktoru Fəqani müəllim Qarayev məktəbi tamamilə yararsız hala salıb. Tək məktəb deyil. Biz orada, indi sizin ekranlarınızın qarşısında görsənir, təqdim edirik. Musiqi alətləri, fortepianolar, qarmonlar, simli alətlər, tar alətləri tamamilə yararsız haldadır. Həmin məktəbə gedən, musiqi məktəbinə gedən şagirdlər bilinmir ki, hansı alətdə ifa eləsinlər və hansı alət üzrə dərs keçsinlər. Fortepianaya gedən məlum deyil ki, harada bunlar dərs keçir və harada bunlar not öyrənir. Qarmona gəldikdə isə məktəbin qarmonları tamamilə yararsız haldadır və şagirdlər, müəllimlər öz qarmonu ilə məktəbə gəlirlər. Bunları qoyaq bir qırağa. Bütün məktəblərdə qaz var və həmin o Qaradağlı kənd məktəbinə dövlət tərəfindən solyarka tipli yanacaq təmin olunur. Amma ki, nə solyarka var, nə qaz var. Və Fəqani müəllim Qarayev öz şagirdlərini, öz müəllimlərini məcbur edir ki, evdən gələndə odun gətirin özünüzlə. Və mən həmin o videonu da sizə təqdim edirəm. Necə şagirdlər çöldən bayırdan istinmək üçün odun yığırlar. Bu məsələ ilə bağlı biz adiyyəti üzrə orqanlara, Mədəniyyət Nazirliyinə müraciətimizi ünvanlandırmışıq. Bir daha maraqlıdır ki, nə üçün bəs Fəqani müəllimə qarşı bu müəllimlər belə şikayət edir, idarə edə bilmir. Mən belə düşünürəm, əgər bir musiqisi, bir incəsənət xadimi, bildiyimə görə Fəqani Qarayev xanəndədir. Bu halda ki, Fəqani müəllim əgər bu alətlərə, musiqi alətlərə hörmət bəsləmirsə, hörmət göstərmirsə, bu elə özü onu deyir ki, deməli bunun heç nə oxumaqdan, nə musiqidən anlayışı yoxdur. Görəsən, Fəqani müəllimin o dediyinə görə arxasında duran Qalib müəllim kimdir? Nə üçün Qalib müəllim regional Azərbaycan rayonu regional, ümumiyyətlə Qarabağ regional mədəniyyət məktəblərinin rəhbəri Qalib müəllim bunlara göz yumur? Biz əlavə olaraq da Ağcabədi rayon Boyat kəndinə də getdik, səfər etdik. Həmin musiqi məktəbinin ətrafında və musiqi məktəbdə də çəkilişlərimiz apardıq. Bu barədə biz daha sonra sizə məlumat verəcəyik. Orada da bərbat göründədir. Maraqlı bir məqam bundan ibarət ki, bu iki gündə Azərbaycan Respublikası dünyaya meydan oxuyan bir dövlətdir. Və bizim Ali Baş Komandamız, Prezidentimiz Cənab İlham Əliyev bütün dünyaya meydan oxuduğu halda bizim Ağdam rayonumuzun hamı dünya bilir ki, Ağdam, Qarabağ zonasında gözəl xanəndələr, gözəl musiqiçilər yetişdirilir. Belə çıxır ki, məhz Fəqani Qarayev, Qalib müəllim, regional incəsənət mərkəzinin müdürü Azərbaycan xalqına qarşı, Azərbaycan Respublikasına qarşı təxribat törədir. Belə ki, sabah, bugün işğaldan azad olunmuş torpaqlarımıza
çox sayılı turistler gelir. Turistlerin biri dese ki, gəl Qarabağ zonasında yıxsa, Ağdamın kentlerinin musiqi məktəblərinə gedə bir səyahat edək, elə ora Qaradağlı kent musiqi məktəbinə hər hansı bir turist gəlmiş olsa, bu elə öz sözünü deyəcək. Burada mən üst tutub adiyyatı orqanlara və Mədəniyyət Nazirliyinə üst tutub müraciət edirəm. Beləncə insanların ümumiyyətlə nə incəsənətdə, nə rəhbərlikdə yeri yoxdur. Hələ araşdırmaq lazımdır ki, o Fəqani Qarayev hansı məktəbi, musiqi məktəbini və yaxud ki, hər hansı bir kolleci bitirib və necə bitirib. Bugünkü gündə mən bilirəm ki, kolleci bitirən adam qanunvericiliyə uyğun olaraq məktəb rəhbəri işləyə bilməz. Və mən sizə şikayətlərimizi nümayiş etdirim, mən sizə şikayətlərimizin reportajını təqdim edirəm və siz özünüz də bu insan haqqında, bu məktəb haqqında, bu təxribat haqqında Azərbaycan xalqına qarşı, Azərbaycan prezidentinə qarşı, Azərbaycan mədəniyyətinə qarşı təxribat törədən Fəqani Qarayev haqqında ölçü götürəsiniz. Məktəbdə çox bərbat haldadır. Stol yoxdur oxuma görürsünüz. Alətlər bərbat haldadır. Özünüz də hər şeyin şahidi oldunuz. Çox belə idarəçilik nol vəziyyətdə direktor deyir ki, burdan mənəm bağda dükkan çox var. Görürsünüz də özünüz nə qərəmin dayanır. Gedəlim, hara qəbirdə qoyur. Arxamda Qalib müəllim dayanır deyir. Mən sizi heç kim primat eləmirəm. Nə bilirsiniz eləyin? Yəni, bu vəziyyətdə xahiş edir bizə cənab prezidentə burdan səslənirik. Mehriban xanıma, aidiyyat orqanları bizə kömək eləyəsin. Səs, mən dünən sizin səsinizə qulaq astım. Maşallah olsun. Sizin fikriniz, sizin sözünüz nədir? Nə deyə bilərsiniz? Bir daha təşəkkürümüzü bildirir ki, gəldiniz, çəkdiniz, çox sağ olun, işıqlandınız bunu. Yəni, özünüz də gördünüz vəziyyəti. Yazıblar ki, iki dənə qavala gördünüz ki, bir dənə qaval yoxdur. Yəni, alət yoxdur. Hətta siz soruşlar da ikisi də görürsünüz. Mənim bir çəkiliş gətirdiyimə görə deyir ki, gələn sənin dərs saatı 5 saat olacaqdır. Mən nə desəm odur, Qalib müəllim var, belə deyir. Mən də qardaşı ki, mən istəyəm dərsi verəcəm, sizlə nə budur? Yəni Qalib müəllim borzaq qondu nədir? Yəni ki də, və Qalib müəllimin deyməsinə görə borzaq qondu. Siz öz şikayətinizi bildirin. Mən də çox narazıyam, idarəçilik nol vəziyyətində deyir. Və gedib dərs saatı istəyəndə deyir ki, Qalib müəllim belə tapışır, biz də belə edirik. Məktəbdə dərs olula ayrı məktəblərə gedir, bizə gedir. Niyə? Cənab prezidentə, Mehriban xanıma, üzümüzü tutub onlardan nə bilir belə yalvaraq mı, nağayraq mı bizim bu işə baxılsın da, biz ərizə yazırıq bunun hamısına. Bizə bir kömək darlıq eləsin. Bir kömək darlıq eləsinlər də. Biz ərizə yazırıq, bunlara bir gəlir regiona, region rədd eləyir. Gəlib baxmırlar bu işə. Ağdam rayonu Qaradağlı kənd musiqi məktəbinin müəllimləri, bir neçə müəllimləri Dedektiv qəzetinə bizim rəhbəriyə dəfələrlə müraciət etdi və Ağdam rayon musiqi məktəbindən dəfələrlə Qaradağlı kənd musiqi məktəbinə şikayətlər etdi və burada çox arqumentlər ortaya çıxdı və onun birini də mən araşdırdım. Ulu öndərimiz Heydər Əliyev demişkən, bir ağac kəsilərsə elə bil mənim qolum kəsildi. O deməkdir. Yəni, bilirdik ki, 2024-cü ildə yaşıl il elan etdi bizim Ali Baş Komandanımız Cənab İlham Əliyev. Və mən burada bir neçə şeyləri araşdırdım və sizə göstərmək istəyirəm ki, ağaçları tərk edirlər, kəsirlər, yığırlar, öyrənir. Gördüyünüz kimi bu ağaçlar, belə deyim, ekologiya terroru yaradıblar. Biz də müsahibə götürdük. Məktəb direktoruna və məktəb direktoru dedi ki, mənim arxamda Qalib Həsənovdur. Yəni, Qalib Həsənov artıq ekologiya terroru da yaradırmı, ekologiya terrorçusudurmı? Xahiş edirəm, cənab prezident bu haqda tədbir görsün. Təşəkkür edirəm, sağ olun.